Qarıqdalı saçağı çayının inanılmaz faydaları. Olduqca yüksək lif tərkibi ilə zəngin qarıqdalının özünü qaynadıb yeyin. Saçaqlarını isə dəmliyib içmək faydalıdır. Qarıqdalı saçaqlarının faydalarına gəldikdə isə bu məhsul sidik kisəsi xəstəliklərini aradan götürür. Çayın tərkibi böyrək daşlarının yaranmasının qarşısını alır və süzmə prosesini yaxşılaşdırır. Kişilərdə tez-tez rast gəlinən prostat vəzi problemlərini də aradan qaldırır. Bununla yanaşı revmatizm, yüksək təzyiq, qan təzyiqi, diabet xəstələrində və xroniki bir çox xəstəliklərə faydalıdır. Bu çayın hazırlanma qaydası isə belədir. Qarıqdalı saçaqlarını təmizləyib, üzərinə qaynanmış su tökürük. Çox zəif odda 10 dəqiqə dəmləyib fincana tökün. Diqqət eləyin ki, tam qaynamasın. Qaynadıqda həm öz faydalı tərkibini itirir, həm də acıdadır.